Cənab prezident, xahiş edirəm, bu məzarların, bu şəhidlərin son mənzillərinin belə yaşıllıq arxasında gizlədilməsində əl olan qüvvələrin, əllərin kəsin və bu şəhidlərin qarşısında olan bu Çin səddini oxşayan səddi götürün. Bakı şəhər sakini Hüseynov Ülvi kanalımıza diqqət çəkməli olan bir problemlə bağlı müraciət edib. Bakı sakini müraciətində onu deyir ki, 90-cı illərdə salınmış Qarabağ müharibəsi şəhidlərinin yerləşdiyi şəhidlər xiyabanı süni olaraq görünməz vəziyyətə gətirilib. Müraciəti sizə təqdim edirik. Cənab prezident, 90, 91, 92, 93, 94-cü illərdə canlarını torpağında fəda edən bu şəhidlərin məzarları şəhərin görünən yerində ona görə salınmışdı ki, bütün dünya, bütün Azərbaycan, dünyadan Azərbaycana gələn turistlər, qonaqlar hamısı şəhidlərimizi görsün. Amma hal-hazırda bu yaşıllıq zona adı ilə salınaraq bax bu Agrojdeniya ilə bağlanmışdır. Və şəhidlərin məzarları onun arxasında qalmışdır və görünməz hala düşmüşdür. Cənab prezident, xahiş edirəm, bu məzarların, bu şəhidlərin son mənzillərinin belə yaşıllıq arxasında gizlədilməsində əl olan qüvvələrin, əllərin kəsin və şəhidlərin qarşısında olan bu Çin səddini oxşayan səddi götürün. Qoy bütün dünya görsün ki, bizim bu qədər şəhidimiz var. Biz bu qədər üzü ağıq. Biz torpaqları özümüz verməmişik. Biz torpaqları bizdən alıblar. Biz qanımız bahasına da olsa qorumuşuq torpaqlarımızı.